Hələ də tapılmayan və məlumat ala bilmədiyimiz vətəndaşlarımız var. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov bugün Kahramanmaraşda Türkiyəli həmkarı Mövlud Çavuşoğlu ilə keçirdiyi mətbuat konferansında deyib. Nazir bildirib ki, bu müddət ərzində Azərbaycanın 5 vətəndaşının zəlzələ zonasında həlak olması təsdiq edilib. Bir nəfərin nəşinin qohumları tərəfindən Türkiyədə dəfn edilməsi qərarı alınıb. Digər 4 nəfərin isə Azərbaycan aparılması istiqamətində işlər davam edir. Eyni zamanda hələ də tapılmayan və məlumat ala bilmədiyimiz vətəndaşlarımız var. Dünyasını dəyişən insanların yaxınlarına, ailələrinə, Türk millətinə, Azərbaycan xalqı və dövləti adından dərin hüzünlə başsağlığı verirəm. Əminik ki, bu ağır imtihandan qüdrətli Türkiyə dövləti və qəhrəman Türk milləti alnı açıq, yüzü ağ çıxacaq. İnsanlara kömək etmək və yaralıların sağlığına tez qovuşmasına dəstək olmaq əsas prioritetlərimizdəndir. Bu baxımdan Prezident İlham Əliyevin tapşırıqlarına əsasən Azərbaycanın bütün bölgə xəstəxanalarında xüsusi çarpayılar ayrılıb. Azərbaycan ehtiyac olan qədər Türkiyədən xəstələri qəbul etməyə hazırdır deyə Xarici İşlər Naziri Ceyhun Bayramov əlavə edib.